Salam, məşkurə. Salamu aleykum, necəsiniz? Sağ olun özünüz, necəsiz? Şükürəllər, yaxşıdır. Salam. Necə gedir Bakıda havalar? Mən gələndə bayaq bir qarlı qışlı qarşıladız. Hə. Qarlarzad keçdi getdi şükür Allah'a. İndi yaxşıdır, endi havalar. Hı. Tamamdır. Keçə mi, Keçək mi özi? Keçəkəm. Amislam sizdən bu gün istədiyim nədir? Ə, bu yaxınlarda bir verilişə baxmışdım. Düzdür, bilərəm əslində bu Azərbaycanda ə, bu qəniyan söhbət hardan gəlir. Təbəki sizə yəqin ki, bilirsiz, bu kənd şəhər mədəniyyətinin ə, haqqında deyiləm, bir məşhur tərəfindən, mədəniyyət qadını tərəfindən verilən fəaliyyətə görə belə sərt reaksiya verilmişdi. Lakin mən istədiyim başqa bir şeydir. Çünki ə, Mən buğun haqqında olan verilişlərə baxdım və ən çox marağımı çəkən saxlanmayaq veriliş, saxlanmayaq veriliş idi. Və orada baxdım ki, mədəniyyət xadimlərinin özü əslində mədəniyyət haqqında sanki kinoya getmək, sanki teatrə getmək, çox kitab oxumağın özünü mədəniyyət adlandırırdılar. Və məne elə gəldi ki, ümumicə mədəniyyətin tərifi vahid bir tərifi Azərbaycan da yanlışdır. Daha doğrusu həmin verliş üçün və yaxud ki ümumiyyətlə Facebookda gördüyüm diskussiyalar üçün, yəni kütlə axını üçün mənimlə gəl ki yanlışdır. Necə düşünürsünüz? Nədir nədəniyyətin əslində tərifi? Məsələ burasındadır ki, biz sizinlə bu barədə zaman-zaman danışırıq. Elə anlaşışlar var ki, onların ə, çox şaxhəlliyi, qeyri-müəyyənliyi, definitions ə, çətinliyi zəruridir. E o da çox önəmli nöqtələrin ətrafında yaranır da o məsələ o problemlər. Mədəniyyət məsələsi də elə bir açar e, məqamdır ki, e, onun ətrafında çoxlu müvaysələr var. Hər kəs bir cür məsələ yanaşır. E, Adətən mən bir kitabda oxumuşdum ki, deyirlər mədəniyyətin 400-dən çox tərifləri var düşünə bilir misiniz 400-dən çox definisiyası olan bir anlayışdan söhbət gedir və e, insanlara hökm eləmək ki məsələ mədəniyyətin tərifi budur bunu qəbul eləyin başqalarını qəbul eləməyin bu da mümkün deyil zorakılıq olar bu çünki dildə bu çox fərqli e, şeylərdə istifadə edirlər və e, bunun qarşısını almaq da çox zordur çox zordur Məbəkcə də lazım e, düşünürəm ki, lazım da deyil. Yəni belə bir lingvistik və fəlsəfi zorakılıq eləməyə e, haqq görmürəm. Qoy bir az sərbəst davransınlar bu anlaşma ilə bağlı. Yəni bir zorakılıq var. M mən bunun əleyhinəyəm. E, bundan fəlsəfə bir şey qazanmır. E, mədəniyyətin üzü də bundan bir şey qazanmır. E, amma e, gərreksiz bir gərginlik yaranır, məhdudiyyət yaranır. Eh, qay burada bir plüralizm olsun. Qoy burda bir plüralizm olsun diye düşünürəm. Amma məsələn bu və ya digər adamın mədəniyyətə verdiyi tərif daha çox həmin adamın mədəniyyətdən gözləntilərini şeydir göstərir və bizə həmin adam haqqında bir məlumat vermiş olur da. O izdən məsələn ən ümumi yaxlaşımlar nədir? Məsəl üçün mədəniyyətə deyirlər ki Mədəniyyət e, maddi və mənəvi olur. Maddi mədəniyyət deyəndə məsəl texniki mədəniyyət nəzərdə tuturlar, bizim istehsal e, mədəniyyətimizi nəzərdə tuturlar, istehsal üsulumuzda olan dəyişikliklər, nə aliətlər falan beş məkan. E, anlayıram onları, amma onda da məna itir. Yəni maddi mədəniyyətin mənası nədir axı? E, mənəvi mədəniyyəti məna üstə şərh edəcəksən, maddi mədəniyyətin mənası nə olur? E, O izdən bulan heç birisini qəbul elmirəm və e, mən öz tərifimi məsəl üçün öz yaxınlaşmamı verirəm ki, mədəniyyət bütün hallarda e, ruhani e, inşafın, bir ruhani yolçuluğun nailiyyətlərinin təzahürləridir və ya nailiyyətlərin özüdür. Hə. Məsələn, o açıdan soruşmaq olar ki, bəs maddi mədəniyyət e, nədir? Maddi mədəniyyət də e, o açıdan insanın özünü maddi dünyadan ayırmaq qabiliyyətinin təzahürüdür. Məsələn, e, ilk maddi mədəniyyət abidəsi nədir? E, çapacaqlar Məsələn, insanlar, arxeoloqlar gediblə bir daş tapırlar, görürlər ki, daşın qıraqları çapılıb. Bundan artıq alət kimi istifadə ediliblər. E, o daş təbii şəkildə mədəniyyət şeyi deyil, abidəsi deyil, mədəniyyət predmeti deyil. Amma qıraqları bir bağlaca çapılıbsa, heç elə görünə bilər ki, təsadüfən olub da düşüb dağın başından çapılıb. Yo, əgər hiss edirsənsə ki, yo, bunu qəsdən burasını çapıblar, o artıq mədəniyyət e predimetidir. Nədən? Çünki insanın əli toxunub. Bu mənada belə bir tərif də vermək olar ki, insanın bulaşdığı nə varsa, o artıq mədəniyyət elementidir. O artıq mədəniyyətə daxildir. İnsan nəyə bulaşıbsa, insanın izləri varsa orada, e, orada demək insanın şuurunun da izləri var. Onun eksistensiyasının, onun yaşamının o öysə dünyaya ruhani baxır. Bütün varlığın əsas draması insanda baş verir. Insanda bu aşkarlanır. O izdən, eee, hə, mədəniyyət e, insan amili deməkdir, insanilik deməkdir, amma mənə görə bu sırf ruhani bir açıdan. Yəni e, texniki mədəniyyətdə, maddi mədəniyyətdə, eee, əslində onun da mənası ruhanidir. Ən azı o ki, insan özünü təbiətdən fərqli sayıb, hiss edib ki, bu təbiəti dəyişdirib öz məqsədlərinə xidmət etməyə məcbur eləməlidir. Məsələn, çapacaq düzəltməlidir, ox, yay düzəltməlidir, dəmiri döyüb qılınc düzəltməlidir ki, özünü bu dünyada qoruya bilsin. Ha, o demək ki, o, onun ruhu hiss edir ki, o burada özünü qormalıdır, o daha dəyərlidir. Ha, indi dəyərli olacaq, olmayacaq və ayrı bir şey, amma bu bir ruhun addımıdır da mən özümü qorumalıyam nə isə daha ali bir şey üçün. Bu baxımdan insan ruhunun toxunduğu, bulaşdığı hər bir məqamda artıq mədəniyyət deyilən bir şey yaranır. Rit məsələn heç bir şey yapmasın. Gedib bu yolla cığır salıb ya dağda. Hansısa bir cığır salıb görürsən ki burdan insanlar keçiblə artıq mədəniyyət Öçgürün özü mədəniyyətdir. Ha, bu açıq. Hə, yolun özü mədəniyyətdir, hə. Yəni ki e, insan təbiəti nə tərsə özünə uyğun istifadə edib və yaxud dəyişdiribdir. Hə, indi geniş mənada bəs e, mə mənəvi mədəniyyət nədir? Dədiyim kimi e, insan düşlüyü dünyanı dərk eləməyə çalışır, buradan baş çıxarmağa çalışır. O bura niyə gəlib, nə üçündür? bu həyat nədir, nə olacaq onun axırı? bütün bu eee suallar, bütün bu eee traqizm, e, bunun eee bu və digər cavablarını içərən e, balaca bir nailiyyət belə, balaca bir addım belə mədəniyyət sayılır. Ha, kəlimə olaraq şey etsək, 2 e, yaxınlaşma vardı burada. Ə, ərəblərdən keçib bizə mədəniyyət sözü bu Mədinə ə, şəhərinin adındandır. Şəhər deməkdir. Ə, yəni mədəniyyətin özü şəhərlə ortaya çıxan bir şeydir. Baxmayaraq ki, ə, məsələn, mədəniyyət və ya kultura sözləri ə, Çin, qədim Çində yox idi, amma ə, şeyin özü də, Konfutsiyunun özü də bu cür yaxınlaşırdı. Mədəniyyəti şəhərlə bağlayırdı ee çünki orada onun inkişaf etməsi üçün münbit şərait yarana bilər. Daha çox inkişaf etməsi üçün təbii ki, gələdeməniyyət vardır. Amma ee bu latın dilindən gələn o kultura kelməsi ki var bütün ingilis dilli e, şeylərdə, ədəbiyyatda və Avropa dillərində, indo-Avropa dillərində və Türkiyədə keçiptir məsələn o kültür deyirlər. ee O, e, kəlmə özü e, yeri bəcərmək, nə isə dəyiştirmək, bir kultivasiya etmək, bu, bu fiil də bu bağlıdır. E, o da insanın dəyiştirici fəaliyyəti ilə bağlıdır. Hər halda insan götürür predmeti, biraz dəyişir və e, elə bilərəm ki, burada da bir şey olur. O, elə bir ki, onlar daha çox maddi mədəniyyət tərəfindən girirlər işin içinə. Biz isə mədəniyyət sözü ilə girəndə biraz şəhərdən gediririk. Hə. Ümumiliklə isə bu söhbət çox uzundur, ələ almaq çox çətindir hər tərəfdən. Ümumiliklə e, isə bu nəyə xidmət eləyir? Məsələn, bu mədəni adamdır, bu mədəni adam deyil. Mədəniyyəti biz niyə topladıq, niyə yaratdıq? E, Sonuçda bu bir artificial bir şeydir də, sünidir. Mədəniyyət süni bir e, gerçəklikdir. E, e, biz bu süni gerçəkliyi niyə yaradırıq? Biz o gerçekliği yaradırık ki sonuçta heygete girmek için müvafik bir atmosfer formalaştı. Başə, şürş-şürs. Məsələn, bax, e, sivilizasiyamızda məktəblər var, musiqi məktəbləri var, incəsənət məktəbləri var, muzeylər var, nə bilim, nə ilə, hamısını biz mədəniyyətə daxil eləyirik də. Hə, və bu adamın nümayəndələri də bu e, sahələrin üzlərini e, mədəni sayırlar, mədəniyyətə yapışmış, toxunmuş, təmas etmiş hesab eləyirlər, e, haqlı və ya haqsız olaraq. E, yəni bu kompleksin hamısı Mədəniyyət kitabxanalar, bu hamısı mədəniyyət deməkdir. Bu nə üçündü? Bu, eee, özünü dərkdə hər yeni doğulmuş insana daha dərinə asanlıqla girə bilmək üçündür. Hər zaman bu belə olmuşdur. Amma ümumiyyətlə mədəniyyət eee, daha dərindən həqiqətə yaxınlaşa bilmək üçündür. Yəni hardasa Şekspir özünün dramları ilə eee bizim yolumuzu qısaldır özünü dərkimizə. Hardasa Sokrat özünün söhbətləri ilə, Platonun dialoqlarındakı söhbətləri ilə bizim həqiqəti dərkimizə yolumuzu qısaldır. Eee, yəni bu mənada münbit bir laboratornu bir mühit yaradır, süyni bir mühit yaradır ətrafımızda. Və biz də e, bu, bu mədəniyyəti ə mənimci. Məncə əsas funksiya su budur. İnsanın ə, özünü dərkinə xidmət etmək. İkinci mənada mədəniyyət ə, bizim ünsiyyətimizi formalaşdırır. Yəni bu mənada da mədəniyyət olmaya bilmir. Mədəniyyət vasitəsilə biz insanlar yer üzündəki fələkət qardaş və bacıları bir-birimizlə ünsiyyət edirik. Və bütün o mədəni abidələrdə biz bir-birimizə öz suallarımızı, öz acılarımızı, öz ağrılarımızı göndəririk. Biz səs yazırıq ki, a, mən gedib buralara girmişəm. Reportaj göndərirəm. Məsələ, Herman Hesse-ni oxuyanda mən bu, bu fikrə gəldim o zaman ki, dedim bu sanki bir adamın, eee, şəhərin içində azmasıdır bu yalquza əsərində və Nə bu Hermann Hesse kimilər gedirlər eksistensiyanın e, küçələrini, şəhərin küçələrini gəzirlər və heç kəsin girmədiyi küçələrə gedib soxulurlar. Oradan da məktublar göndərirlər o birlərə ki, bax mən buralara gəldim. Mən buralara gəldim. Bəlkə biriviz gələrsə bilsin, burada belə qaranlıqlar var, burada belə işıqlar var burda belə təhlükələr var. Hə. Bu baxımdan məsələn bu kitablar, bu incə sənət abidələri, əsərlər. Bunlar nədir? Bunlar bir hesabatdır. A, mən buralara girdim, al bax burda bu var. Mən oralara girdim, al bax orada o o var. Və bu bir ünsiyyət yaradır. Konfutsı da mədəniyyəti bucuranlıyırdı. O məsələ ə deyirdi insanlara mətn oxutdururdu yanına gələn tələbələrinə və deyirdi ki bu mətnləri oxumaq öyrənmək vasitəsilə biz xalq yaradırıq. Hə siz deyir bu şeirləri oxumasanız insanlarla nədən danışacaqsınız? Deməli mədəniyyət həm də bizi birləşdirir, xalq yaradır, bizim ünsiyyətimizin təməli olur. Biz mesela danışanda birbirimizle, bazen kodlarla danışırıq. İki Azerbaycanlı, bir öbürsüne diyebilir. Aa, gül satan kız. Yok, de dodağa kaçır. Niye? Hə, Mikhailo kinosiyatlarına düşür ikisinin de. Bu artık bir koddu. yani, e, Zarafat taraftan değilim Ama bu, bu e, bütünlükte medeniyet kodlardı ve bizim... ünsiyyətimizi yaradır. Daha dərin ünsiyyətimizi yaradır. Daha yaxın ola bilməmizi təmin edir. Biz Azərbaycanlılar niyəbəsə bir-birimizi daha yaxın hiss edirik tamam o bir millətlərdən prinsipçi insanlar hamısı insandır. Yo, çünki bizi yaxınlaşdıran kod birlikləri var ki, onu da mədəniyyət bizə təmin eləyir və e, bu açıdan bu mədəniyyətin mənci ikinci ən böyük funksiyasıdır. Çox funksiyaları var biz dedim ki, mən bu 2 funksiyada də. Birincisi bizim həqiqətə doğru yürüüşümüzü sürətləndirə bilər, yolumuzu qısalda bilər, bizə yardım edə bilər bir süni atmosfer yaratmaqla. Hə, laboratoriya atmosferi yaratmaqla. İkincisi də e, bizi birləşdirir insanları bir mədəniyyət ətrafında birləşdirir, xalq yaradır. Bu qədər. Ə, Üşkəyin, baxın, siz ə, mədəniyyətin əslindəki funksiyasını izah elədiniz, əslində mədəniyyətin maddi və mənəvi, yəni dəyərlər üzərində qurulduğunu da izah elədiniz. Bunun üzərinə bir sual vermək istəyirəm, əslində sual indi məndə yarandı. Ə, biz deyirik ki, bütün halları ilə istər istənilən funksiyasına baxanda biz deyirik ki, məsələn, küçədə söyüş söymək, nə bilim, bilməsiz, beləcə cavab qətirməək. Kim primitiv mədəniyyət göstəriciləri? Mən bilirsiniz də, həmişə məhz mənim primitiv tərəfindənəm. Primitiv mədəniyyət göstəriciləri yanlışdır. Mən də bilirəm ki, bu yanlışdır, aşağı yuxarı, çünki mən mənəvi mədəniyyət tərəfdarıyam, nəinki maddi mədəniyyət tərəfdarı. Təbii ki, şəhərlər inkişaf etdikcə maddi mədəniyyət də rol oynayır. Bu başqa öz yerində. Lakin sualım budur. Kim tərənə eləyir ki, bu mədəniyyət nümunəsi yaxşıdır, bu mədəniyyət nümunəsi pisdir? Çünki mən dünyanı səyahət eləyirəm məcburdur. Yəni hardasa təhsil alırsan falan filan, gedirsən, görürsən və mən əmin bilirəm ki, məsələn, ə, İspan cəmiəti daha belə temperamentlidir. Tutam ki, sən İspanca danışırsansan, səni çox mədəniyətsiz, sərt cavab verə bilərlər ki, məsələn, mən İspanca danışmaq istəmirəm. Amma amma ə, bir dara düşsən, məsələn, İspanlar qədər səni dəstəkləyə biləcək küçədə başqa bir adam yoxdur. So, Amerikada məsələn, küçə mədəniyyəti biraz fərqlidir də. Küçədə yığılsan belə hər kəs qorxur sənə hürməyə, çünki yanə yəni düşünürlər ki, orada sexual abuse falan ola bilər də sənə qarşı. Və bu kimi hallar var. Amma biz bütün bu şəhərlərin, bütün bu kəndlərin çərçivəsində kim tən edir ki, doğru mədəniyyət kimdir, ya yanlış mədəniyyət nümunəsi nədir? Hər bir halda. Sə bunu kim tən edir? sərt mütənəlilir, cəmiyyət birləşib mə birləşib təhnə elir, mədəniyyət xatimləri mütəsir elir, televiziyama kimdir bunu təhnə eləyir. Ha, bunun buna münasibətdə birə bir yaxlaşım var ki, mədəniyyət nisbidir. Ha, və bunun bu, bu nisbi li ətrafında çox belə əllərini alıb bayraq kimi sevinə sevinə qaçanlar gördüm. Mədəniyyət nisbidir, ay cama. Keçmişdə e, bu əxlaqsızlıq idi, indi əxlaqdır. Keçmişdə bu pis idi, indi bu yaxşıdır. E, mədəniyyət nisbidir deyib sevinə-sevinə çırtıq çalanlar var. E, anlamadım onları. E, Nə təcrübələrini dəyərindən saymadım. Ciddi yol getməyiblər onlar həyatda. E, düşünürəm ki, mədəniyyətin nisbliyindən danışanlar Məsələn bir misal gətirəm Müşfik müəllim. Məsələn mən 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 bilirəm sizə nəzər də tursunuz da bir misal əsasına gəlsəz kim idi o mədəniyyətini isə hesab edən? Eee ha yo, onların arasında professorlar belə var. <gülüyor> yox. <gülüyor> <gülüyor> yəni <gülüyor> ah, Ümumiyyətlə modellər yazıblar çox-çoxlu <laughs> bu ilə bağlı e, insanlar var. Məsələn, e, sadə məsələn, sosial şəbəkə istifadəçiləri var. Belə öyünə-öyünə də bunu deyirlər ki, e, və dünyada da bu fikri möhkəmləndirmək üçün ciddi çabalar gedir. Məsələn, tutaq alım ki, fikirləşirlər ki, e, prostitusiya bütün əsrlər boyu pis şey sayılıb. Əgər biz insanların münasibətini dəyişsək, bu birdən birə ləyaqətli bir iş olacaq. Məsələn, e, seks işçisi desək, hə, adam adamlar pul qazanırlar. İstəyirsən buna seks işçisi de, istəyirsən nə de? Bu bunun məzmunu birdir. Bu 2000 il əvvəl də ayıb idi. 2000 il sonra da ayı bişdi. 5000 il sonra da ayı biş olacaqdır. Çünki burada insan təbiətinin e, qırmızı xətti var. İnsan nəfsinin qırmızı xətti var. O qırmızı xətti cəmiyyət fiksasiya etməyə bilər. Bu insandan insana burada e, nisbilik yarana bilər amma o xətti tanıyanlar bilir ki, o var. Tamam. O zaman məşəflə birin də mənə müraciət eləsəm olarmı etr? Təbii, təbii, təbii. O zaman kişilərin və vaxtətəki qadınların rüşvət alma məsələləri də eyni ilə qırmızı xəttdə, eyni ilə nəfsdir və biz onu cəmiyyətdə indi bacarıqlı oğlan, hardasa Hı. yəni evə pul qazıb evet. gətirən oğlan, hə, eyni ilə deyil. Eyni, ilə hə, eyni ilə deyil, yox. Pis pis işdir. Amma e, pis işlərində fərqi var. Məsələn, e, isteyirlər, görürəm cəhtlər var ki, rüşvəti də ha burda bu ictimai təhlükəsi daha böyükdür. Bizim hamımızın haqqını yeyir. O prostitutka nə bilim e, öz, özünə zərər vurur uzaqbaşı. Amma bu rüşvətxor məmur bizim hamımızın haqqını yeyir. Bizsə baxırıq ki, o rüşvətxor utanıb də eləmir, ailəsi də onunla fəxr edir, nəsliz onunla fəxr edir. Toyda ən yaxşı yerdə otudururlar onu. Hamısı başına fırranır. Hə, bəs bu məsələ təbii ki, bu da zülümdür. Bu da zülümdür, bu da günahdır. Amma insanın özünə vurduğu zərərlər fərqlidir tutalım ki e, insan özünə zərər vurub e, ayağını kəsə bilər, əlini kəsə bilər. Bunlar arasında fərq var, deyilmi? İkisi də zərərdir. He, hə, bir də var insan özünə zərər vurub başını kəsə bilər. Gözünü çıxara bilər. Bunlar da zərərdir. İnsan özünə vurduğu. Amma təbii ki bunların arasında fərqlər var. He. Hə, təbii ki bunlar arasında fərqlər var. O izdən e, bu tamamilə teoretik olaraq tamamilə eee quru mantiqdən yaxınlaşaraq bu məsələləri çözənməzsən. Bunlar praktikayla, eee böyümə prosesi ilə ortaya çıxan həqiqətlərdir. Siz e, yadıma gəlir bir söhbətimizdə Dücəhanənin bir fikrini eee misal çəkmişdiniz ki, e, yola düşmək yoldan çıxmaqdır. Çıxmaz, yoldan çıxmaq yoldan çıxmaq. Hə ha, hə, e, yəni yola girmək də də yoldan çıxmaqdır. E, bu mən də buna verilə bir şərh verdim ki, əslində bu min axtaranların yolu hissə. Bəzən yolu hiss eləmək üçün yoldan çıxmalı olursan. Çıxan kimi görsən alarım çaldı. A, yenə girirsən, yenə bir çox insanların həyatı ilə əksəriyyətimizin həyatı ziqzaqlı olur o yzdan. Biz sanki yoxlamağa çalışırıq. Bu doğrudurmu, yoxsa bu yanlışdırmı, yoxsa bizə deyiblər ki oğurluq eləməy olmaz. Ki yalan danışmaq olmaz. Ki ədalətsizlik etmək olmaz. Bizə deyiblər, biz hardan bilirik bu doğrudur? Hələ yalan da danışaraq bütün siyasətçilər yalan danışırlar. Yalançı nec evi zadı da yanmır, irəliyə də gedə bilirlər onlar. Hə, e, gedirlərmi? Bəzən 20-30 ilə belə anlaşılmır ki, bu yalançı uğur qazananda axı elə bir ki. Hə. Yəni nisbi deyilmi bu? Bəlkə o qanunlar boşya e, boşuna yazılmışdı. Hə. Amma e, bir gün mənəvi bir insan görərsiz. Mən hər yerdən bir görürəm elə adamlar. Görürəm ki, bax bunun o təmizlik praktikası, doğruluq praktikası ki, bu adam yapıb gizdində, heç kimin görmədiyi halda oğlar bunun qəlbini o qədər dəyişdiriblər, o qədər gözəlləşdiriblər bu adamı ki, ha, e, yaxşı mənada bir həssəd də aparırsan, eşq olsun istəyirəm deyəm o adama ki, sən öz üzərində gördüyün işə görə. Çünki o e, qədim və dəyişməz qanunlar ki var, bütün dini kitablarda verilib, mədəniyyətin dəyərləri od. Oğurluq eləmək olmaz, yalan danışmaq olmaz. Bileyim, ə cinayət görməz. Nə bilim, ə ədalətsizlik etmək olmaz, tərəzi də aldatmaq olmaz. Hə, bu kimi şeylər ə toplu şəkildə bu adamı transformasi edibdi, düzəldibdi, gözəlləşdiribdi. Hə, o zaman fikirləşirəm ki, hə, bax bu adam nə xətəyə yol getibdi. Amma bir şərtlə də məşhkəmə o gözəlləşmə süyni deyilsə. Süyni, eee, süyni gözəllik olmur da. Yəni gözəllik, eee, yaxşı, süyni görsənən Hə, süyni görsənən. A, yəni sizin sizin saha. Kimə var? Görürəm bilən, süyni transformasiyondan gözəllik görəm, amma Hə, hər şeyin süyni si var, Laləxan. Dünyada hashin şey, paranın süynisi olduğu kimi əxlaqın da süynisi var, tədqiqatın da süynisi var, axtarışların da süynisi var, hashin süynisi var. Amma bilmək lazımdır. Bu süyni ona görə var ki, həqiqəsi var. Həqiqəsi dəyərli olmayan şeyin süynisini yaratmazdır insanlar. Və süynilər çoxdur deyə bu həqiqətin mövcudluğunu şübhə altına almalı deyil həqiqiyə olan inamı sarsıtmamalı cəmiyyətdə. İndi bizə inandırmağa çalışırlar ki, qırmızı xətlər yoxdur. Qırmızı xətlər var. Və e, mütləq əxlaq da mütləqdir, heç nisbi zət deyil. Hə, ha, hansısa qanunlar zamanla dəyişə bilər. Əhəmiyyətli olmayan qanun əhəmiyyətli olmayan qanunlar. Məlum Qanun ədəniyyətə əhəmiyyətli olmayan qanunlar ki, ha, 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 baş. Məsələn, tutaqım ki, e, Konfutsiy dəyirdi ki, əvvəllər e, bu ritual papaqlarını ipəkdən, qırmızı ipəkdən düzəldirdilər, indi qırmızı parçadan düzəldirdilər. OK deyir, olsun. Böyük bir fəlakət deyil. Yəni bunu elə adam deyir ki, qanunların dəqiqliyi üzərində əsir də o fətvsə, e, yəni dinin e, ən böyük şərhçilərindən, qoruyucularından biriüsü olubdu içində. E, məsələn, tutalım ki, e, 100 il əvvəl Azərbaycanda başı açıq gəzən qadın yox idi. İndi qadınlar çoxsun başı açıq gəzir. Heç də dəyişmədi. O ki, belə şeylər dəyişdi. E, o deməkdir ki, əxlaq yoxa çıxdı. E, Bir zamanlar Azərbaycanda short geyən kişi öldürərdilər. Amma indi gedin görün şəhərin ortası ilə nə qədər adam short geyir. Heç ya yəni, o deməkdir ki, o adam əxlaqsızdır və ya nədir. Yəni əhəmiyyətsiz şeylərin də bir zamanlar e, qırmızı çizgiyə daxil edilməsi vardı. Hə. Amma çox önəmli bir nöqtələr var ki, onlar zamansızdılar. Məsələn, yalan danışmaq deyirəm. 3000 il əvvəldə fərd üçün böyük bir fəlakət olduğu kimi, 3000 il sonra da fərd üçün böyük fəlakət olacaqdır. Mədəniyətsizlik olacaqdır. Çünki yalan danışan insan özünün yolunu əngəlləmiş olur. Hə, burada bir mütləqlik var. Hə, indi bu yenə deyirəm bir institusional bir zahiri bir qurum e, yaratmaq Nə həmişə fiyasko ilə şey olur da. Məsələn, əxlaq polisi kimi bir şey İ İ İran'da var, tutalım ki, qadınların bir vaxt, məsələn, yaylığını necə bağlamasına nəzarət eləyir falan. E, bu şeylər həmişə qıcıq yaradacaq insanlarda və bunlar nisbidir. E, amma əxlaqın gerçeyi var. Gerçi əxlaq iş görür. Gerçi əxlaq şey olur həmişə meyvə verir. Eee, keçə bilməyən meyvə vermiş. Bu qədər. Yəni biz bunu hardan biləcəyik? Sualının e, cavabı, eee, burada İsa'dan irəli gedib bilmərik bu məsələdə. İsa deyir ki, eee, əgər həqiqidirsə bu ağac, o mütləq meyvə verəcək. Həqiqət düzsə meyvə verməyəcək. Qədər. Tamamdır. M. Eee, məşq edirəm. Bir, eee, baxım görürəm, nə dərəcədə mövzunu üstünə düşürürəm, yoxsa yox. yox. Yaddınıza gəlir, yab, biz çox danışmışdıq Daryanın koordinatsiyada. Biz demişik ki, eee, mən məsələn bu həyatda mütləq, misal deyirəm də, yalan danışmalıyam, tutalım. Və öyrənməliyəm ki, onun pis cəhəti nədir. Tamam. Gələn bunu anlayıramsa, o həqiqətə gəl çatıramsa, Gələn həyatım üçün başqa quyunu verəcək də. Get endə biraz o quyuda otur. Get biraz o birsinə də otur. Bilməzsən, bu həyatımda tutamam əxlaqdan hər hansı bir yanlışlıq eləmişəmsə və mən həqiqətən də o dərkə gəlmişəmsə ki, mən özümü demirəm də, ümumiyyətcə qadın obrazını deyirəm. Gəlmişəmsə və bilirəmsə ki, hə bu əxlaqsızlıq bura gətirə bilər. Və so, süy. Mən gələn həyatımda Allah Taala həqiqətən onu dərk etmişəmsə, ona gəlmişəmsə, həqiqətə çatmışəmsə, Allah Taala o quyunu bir daha verməyəcək. Məsələn gəlin həyatlarımda. Mənim elə gəlir ki, biraz insanların, indi mən bunu biraz mədəniyyət məsusunə bağlımı istəyirəm ki, mən ümumiyyətlə əxlaqdan danışmaq sevmirəm, çünki o e, bala yanlış, Ma -ma manipulyativdir. Bəli, manipulyativdir, amma mən özümə bunu layiq like bilmirəm də. Bunun haqqında danışuram, çünki o o qədər böyük bir vəla xırdalıqları və dərinlikləri var ki, ə e, siz nə edəməyə istəyirəm? Bəzən olur ki, bax mən bağçədə bunu çox görmüşəm də. Uşaq gəlir əlimə Yəni bu uşaq hazır gəlir. Sanki onun qanında mədəniyyət var. Mədəniyyəti deyəndə mən nəyə nəzər tuturam? Mən biraz öz tərəfimi də ə, ifadə etməliyəm. No, baxın, tolerantlıq, başqasının iradəsinə hörmət etmək. Yəni başqasının sözünü misal-misal bağça səviyyəsində primitiv səviyyədə nə ola bilər? Gözləmək, səbir. Yəni başqasını gözləmək. Buna həmçinin mədəniyyətin, məndə deyə, daxili mədəniyyətin göstərir. Bu interpersonal dediyimiz mədəniyyət var, daxili insan mədəniyyəti. Biz bunu iş yerində də görürük adam var ki belə pis çıxmasın. O ifadə bilmirəm, nə tər düzgün ifadəmirəm, amma hozudur deyirlər bir tərəflərdə də belə. Bir vurur, yexir kəsən, hə, əmirsən bir gözdə, başqasının toritoriyasına girirsən, onun haqqında məlumatı əldə etməyə çalışır. Özü də bunu çox belə şey variantdə eldə. Yəni baxırsan ki, bəziləri elə daxilən gəlib də belə gəlir. Deməli, onun da insanları şansda hesab edirəm də. Bunu məncə Bəlkə 20 yaşında, 30 yaşında bunun öyrənilmiş variantını görə bilirsizsə. Mən bunu bağçada təməlini görə bilirəm, Əmimşikməm. Hər il departamentdə bir yüzə yaxın uşaq olurdusa, sənin konkret sinifində 20 uşaq olub və təsəncə gətirəndə onun ham vəziyyətini görürsüz. Hələ dəyişməmiş, toxunulmamır. Çünki ilk 8 ildə çox toxunulmur da hə, uşaqlara. Uşaqlar mədəniyyəti öyrənir, rahat öyrənir. Bunun qanunu da var. Uşaqlar aristokrat da sanki keçmişində bilmirəm hansı kraliyyət ailəsindən ya bütün mədəni qanunlara rəğət. Siz bunu reinkarnasiyadan gələ biləcəyini inanırsınız. İnsanın daxili bir mədəniyyəti olur. Başqasının toritoriyasına, həyatına hörmət etmək. Məsələn, hər birimiz evliyik. Başqasının telefonuna hörmət etmək. Etmişəm vəmən başqasının haqqında məlumata hörmət etmək yetmişəmmi? Yəni bunu bunu bir-bir sorğuluyuram mən, nə dərəcədə mən bu barədə mədəni idim. İnsanın həyatını qısıtlanmayacaq dərəcədə nə qədər mədəni idim. Məsələn, bu nə dərəcədə mənə doğuşdan gəlirdi və nə dərəcədə mən bunu bu bu pis <laughs> çıxmasın, xaraba qalmış həyatda öyrəndim. Və bu hmm. həyatımda 40 yaşım var. Asın. Burada məsələn etiket söhbəti girir ortallığa. İndi o da mədəniyyətə aiddir. Ə. Etiket... Çox adam mədəniyyət və etiketlə aydınlaşır. Hə, çox adam mədəniyyətə, etiketə bərabər e, hesab edir. Elə bir müəyyənləşdirəcək bir qurum yoxdur. Elə bir mərkəz, elə bir orqan ola bilməz əslində ki, müəyyənləşdirsin bu daha mədəni idi, bu e, mədəni deyil. E, əgər zahiri bir senzur, zahiri bir meyar axtarılırsa, bizi burada məyusdur e, göstərir. Hə. Amma, eee, burada önəmli olan odur ki, həqiqi mədəniyyətdə onun da e, qırmızı xətləri də vardır. E, və məsələn e, səbrdir, tutalım ki, e, insanlara sevgi idi, ədalət hissidir, e, yalan danışmamaqdır, səmimi olmaqdır, doğru olmaqdır ki məsələn mədəniyyətin əsas şeyləri bu, bu, bunlar götürülür iş, iş, fərdi insiyyətdə bunlar həqiqətən də var və bunlar e, bunlar əgər işləyirsə həmin fərdə fayda verirsə daha dərin faydalar verirsə demək ki o onları doğru tapıbdı o bu mənada e mədəniyyətin e, həqiqi olub-olmamasının benefisiarı elə fərdin özüdür, kontrolyoru da özüdür. Əgər o yan, yanlış işlə məşğuldursa, öz özünə zərər verəcək. Əgər doğru bulubsa bu şeyləri, onda o irəli gedəcək, uğur qazanacaq, kainat da onun ə, uğurunu qəbul edəcək, öz ruhu da onu qəbul edəcək ya yəni, bizim e, biz hər kəsi aldadabilərik. E, mənim üçün maraqlı olan burda bir şey budur ki, biz insanları aldata bilərik, aldadırıq da. Hə, bəzən də öz ağlımızı belə aldata bilərik. Amma biz nə öz ürəyimizi aldata bilmirik, nə də taleyimizi, kainatı aldata bilmirik, Tanrı'nı aldata bilmirik və bu e, önəmli 2 məsələ məqam ki var ee bunlar bizi hər dəfə yanlışlığımızdan çıxıb doğruya yönəlməmizi təmin edir ki ya yəni, həqiqətin meyarı nədir biz ee bu və ya digər söhbətlərimizdə həmişə həqiqətin meyarı məsələsinə gəlib çıxırıq bir meyar varmı kim müəyyən edir bu həqiqidirmi, yalançıdırmı? Biz bu, bu söhbətləri eləmişik sizin də eyni zamanda bu mədəni məsələsində də. Və hə, təbii ki, çıxallar televizirdə, "ha, sən mədənisən, sən sən mədəni" elə bir pluralistik xaos yaradırlar ki, adam kafası qarışar ki, nə doğrudur, nə yalandır deyə. Hə. Amma, eee, mədəniyyət vardır və o insanlara xidmət edir. dediğim kimi gerçekliği daha yaxşı derkilemeye eləməyə, daha asan dərk bir şərait formalaştırır etrafımızda. Yani Eti, etiket burada sadece kolaylık sağlayır burada insanlarla münasibetlerde. Aha. E, bilirsiniz niyə soruşdum bu sualı? Çünki mən düşünürəm ki, məsələn, təhsil idarə edən təhsil qanunları var. Bir qrup bir orqanı var. Hı. E, insanları cəmiyyət idarə edən bir dinlər var. Yəni aşağı-yuxarıda bizi idarə edən müəyyən qanunlar. Onlar da öz qanunlarını yazbar və biz də Nəvərəm xristianlıq özününkə yazır, budizm özününkə yazır, mənhərlik özününkə yazır. Və hər birində öz qanununa görə bu cəmiyyət idarə olunur. Aşağı-yuxarı insanlar belə idarə olunur. Mən həmişə maraqlı idi ki, mədəniyyət özü başı hansı qanunlarla idarə olunur və mən elə deyək ki, hardasa bir tərəfə də gedir, çıxır. Əslində baxırsınızsınız bu təhsil qanunu olsun istir, dövlət qanunu olsun. Məsələn də, məsələn, birini küçədə döymək necə ki qanunla qadağandır. Necəki məktəbdə müəllimə cavab qaytarmaq məktəb kodeksinə görə qadağandır. Necəki Quranda birini, bilmirəm, zina etmək, kimis ailəsini dağıtmaq günahdır. Bax bütün bunlar hamısı bir-birə birləşir, yəni mədəniyyət kodeksini yaradır. Və insanlar özləri də özü bilmədən düzdü mədəniyyət elə bir şeydir ki, yeganə bir şeydir ki, onun kodeksi yoxdur da. Mən elə gəlir ki, onun kitabı yoxdur. Məsələn Quranım var. Belə, adətən mədəniyyətlər ilə laləxan bu dinlərin ətrafında formalaşır. İşte, hə? Ona görə də elə kimi məsələn müsəlman mədəniyyəti, xristiyan mədəniyyəti, yəni bir kitab ətrafında, bir mətin ətrafında formalaşır mədəniyyət. Ondan dalğa-dalğa ədəbiyyata keçir, incəsənətə keçir. Məsələn, keçmişdə adətən belə olubdu bu zamana qədər. İndi postmodern mədəniyyətdə birdən-birə kitabsızlıq mədəniyyəti yaranıbdı. Yəni Türklərdə söz var ha, kitsizdarlar. Hə. Postmodernizm kitsizliyi idi bu açıdan. Yəni nə xristianlığa əsaslanırlar, nə e, islama əsaslanırlar, nə budizmə əsaslanırlar, amma fikir vermisinizsə, böyük mədəniyyətlər kitablar ətrafında formalaşıbdı. Və e, müəyyən bir mətn olur ortalıqda. O mətnində mütləq e, Orda həqiqətə getmə yolçuluğu və o yolçuluğun əsas aşamaları əks olunur, əsas qırmızı xətlərlə əks olunur və o mədəniyyət bunun üzərində, bundan ilhamlanaraq yaranır. İndi son 200 ildir bizə göstərməyə çalışırlar ki, o müqəddəs kitablarsız da mədəniyyət formalaşdırma mümkündür. Sizə bir şey deyəcəm. Mənim e, doktorluq dissertasiyam e, ekoloji mədəniyyət haqqındadır ha sustainability Aha. Mən onu ee, indi koreksiyonda axtarıram. Hə, hə, yəni davamlı mədəniyyət falan o zaman e, davamlı e ekoloji e, yaşamla bağlı. Hə, təzə-təzə çıxırdı o, o söhbət e, Rio de Janeiro konfransından sonra e, moda imişdi. Ə, e, amma e, mən araşdırdım ki məsələn qədim dinlərdə, qədim mədəniyyətlərdə ekoloji imperativlər hansılardı? İnsanla təbiətin ünsiyyətini tənzimləyən mədəniyyət nəyə əsaslanırdı? Məsələn zəhr düşlükdə nəyə əsaslanırdı? Hinduizmdə nə idi bu? Məsələn İslamda nə idi? Xristianlıqda nə idi? Amma E ekoloji problem yarandı 20-ci əsrdə. 20-ci əsrdə alarım çalmağa başladılar. Roma klubunun məşhur e, məruzələri yarandı və dedilər ki, ekoloji mədəniyyət formalaşmalıdır. Və mən e, dissertasiyada balaca bir sual qoydum. Əslında mənim fikrimcə önəmli bir sual ki, indi siz yeni mədəniyyət yaratmaq istəyirsiniz, amma peyğəmbəriniz yoxdur. Əcəba, peyğəmbərsiz mədəniyyət yaratmaq mümkündürmü? kitabsız mədəniyyət yaradı və axtardım hə 1-2 dənə məsələn Şardenləndən və o birsindən e tezis kimi ortalığa atılan fikirlər var ki gəlin bu tezislərin ətrafında ekoloji mədəniyyət ekoloji e, baxıram ki qohumur ruhani potensiyası olmayan ağlı məhsulları bizə ruhani tezis kimi sırmaq istəyirlər. Burda da o ümiyyətlə e, postmodern dövrün e, o, yaxınlaşmasını görmək olur ki, bunlara elə gəlir ki, Larıxam e, həqiqəti uydurmaq olar. Həqiqəti düşünmək olar. Həqiqət isə e, hər kəs gətirə bilməz, o göydən gəlməlidir. Çox adam məna razılaşmayacaq, amma Həqiqətə narazı deyiləm hətta. Hə, həqiqət Klozu, mədəniyyət baxımında razı deyiləm. Hə, həqiqət göydən gəlməlidir. İnsanların düşüncəsindən insanları rəmm edəcək mədəniyyət formalaşdırmaq mümkün deyil. Yalnız ilahi düşüncəyə insan tabe olur. Baxın, dinlər nə qədər fərqlidir bir-birindən. Hinduizm, Konfutsçuluq, Daoizm, İslam Xristianlıq. Bula bir-birindən çöl, amma bunların hamısı varlığın bağrından gəlibdi bu hikmət. Elə-belə e, vasitələrlə gəlməyiblər. Ona görə də bu şeylər zəbt ediliblər qəlbləri. E, ateizmə elə gəlir ki, ateizmə elə gəlir ki, bu sadəcə olaraq e, manipulyasiya ilə zəbt edilibdi bəşəriyyəti. Elə deyil. Manipulyasiya ilə sən bəşəriyyəti zəbt edə bilərsən. Nəsimi kimi adamı məcbur eləyəmməzsən ki, bu mənbələr üzərindən ədəbiyyat yaratsın. Rembrandt kimi adamı məcbur eləyəmməzsən ki, bu mənbə üzərində dahiyanə əsərlər çeksin. Rembrandtın bütün əsərləri Bibliyə illüstrasiyadır. Sən onu məcbur eləyəmməzdin. O, o, əgər bir insan azadlığı varsa, o da onlardadır. Nizamini, Rumini, Tolstoyu məcburi, Tolstoy ömrünün axırına kimi bilirsiniz, o gündəliklər yazırdı, Krupçisenyasında və nə oxuyurdu? Konfutsun oxuyurdu, Gita oxuyurdu, Quran oxuyurdu, İncil oxuyurdu. Adam qidalanırdı bu kitablardan. Hə, indi e, mən də o dissertasiyamda o sualı qoydum ki, bəs yaxşı e, bu nə qədər e, özünü doğrulda bilər ki, peyğəmbərsiz yeni bir mədəniyyət yaratmaq istəyirsiniz. Ekoloji mədəniyyət ərası formalaşdırırsınız. Bu mümkündürmü? Tamam, siz bunu yarada bilərsiniz. İnsan özünü orada türmədəki kimi hiss etməzmi? Bəs onun gözəllik payını necə yaradır? Əvvəllər mədəniyyət ruhdan doğulurdu. Ona görə özünü həmən verir də ədəbiyyata, incisənətə, musiqiyə bax yaranırdı, Beethoven yaranırdı. Bütün bunlar hamısı ruhaniyyətdən yaranır. Ha, sizin mədəniyyətiniz elə bir ədəbiyyatda özünü təsdiq eləyə biləcəkmi? Özünü incəsənətdə təsdiq eləyəcəkmi? Yeni bir səadət qoxulu dünya yarada biləcəkmi? Ha, ağıldan, yəni rasionall təfəkkürdən mədəniyyət yaranmaz. Mədəniyyət həmişə irrasional, mistik təfəkkürdən yaranır. Düşünürsüz? Əlbəttə. Əlbəttə. Yəni Ölü yaranır irrasional düşüncədən yaranan mədəniyyət. Ölüdür. Etiket qaydalarını da mə heli hesab edirsiniz? Etiket qaydaları da gözəllikdən doğubdur. İrrasionaldır. Doğub. Hə. Ruhdan doğub. Həqiqi etiket qaydaları ruhdan doğub. Mən elə bilirdim etiket qaydaları müəyyən yerə uyğun yazılmış qaydalardı və bu rasionaldır, yəni insan təfəkkürüdür. Tutalım ki, o, doğuluşdan yəni necə deyim, ərcibə onları... Onları analiz eləsaz görəcəksiz ki, onlar hamısı o kitablara gəlib çıxırlar. Yaxşıdır. Balığı hansı bıçaqla yeməyim deməyim. Müşfikən bu yaxınlarda bir rəsm var. <laughs> bu müstəq New York layında 4 dənə bıçaq bu tərəfdə. Mən üçünü ancaq idarə edə bilmişəm. Dördüncü nə üçün idi? İnanın ki, yeməyin ha. sonuna qədər aid edənmədim. Mən ancaq 3-ə qədər gedə bilmişəm. Mən mədəniyyətim ora çatdı. Hə, o e, başa düşürsüz indi ee orada biraz daha e, pozulmuş bir şeydi. O bu qaşıqla ye, bunu ilə ye. O onlar individualdı. Hə, onlar biraz daha başqadır düşünürlər. Yer açan bir şey deyil. Əsas məsələ orada nədir? Yemək-yemək prosesinə yaxınlaşmaq, rituala yaxınlaşmaq kimidir. Bu kitaptan gəlmişdir. Bütün kitablarda yemək prosesi ritualdır. Əvvəlcə dua O yemək çeynənməyim, əllənməyim. Hə, o əhəmiylidir. O artıq yeyilə bilər. O zaman etikət qaydaları irrasionaldır, rasionaldır axı o zaman dediyimiz kimi. Yo, o, o rasional deyil. Məsələn, h mən təsəvvür edim ki, əllənlə yeyirəm balığı, h o birlər 5-6 dənə vilka ilə falan yeyirlər. Hə. Mənə ismi? görə də mən çox rasionall hərəkət edirəm, ona görə də o rasiya. Sadəcə o, bu ölkədən ölkəyə fərqli ola bilər. Amma ümumi olan nədir? Ümumi olan bizim Hər ikimizin yeməyə hörmətimizdir. Yəni yemək Allahın ruzisi kimi qəbul olur və mən bunu bir ritual əsasında həyata keçirirəm. Heyvan kimi yemirəm. Yəni bu bu kitablardan gəlir. Bunun o tərəfi, ha, əlavə insanlar nələr fikirləşirlər orada, nəyiniyillər, bu ayrı bir şey. Aydın. Hə, hə, amma yeməyə münasibət abartılı olması, rasionaldır. Bə hə, kitabdan gəlmir. Abartılması hə, det detallar fərqli ola bilər. Önemli deyil onlar da. E, amma əsas e, ana xətti, əsas tezis mütləq kitablardan gəlir. Qadına münasibət deməsək də, məsəl ki, o e, nəzakət məsələsi ki var. O kişinin qadın üzərindəki məsuliyyətindən irəli gəlir məsələn, bu Bibliyada da var, şeydə də var. Həb vurğulayırlar ki, həm Bibliyada, həm Quranda kişinin qadın üzərində sorumluğu var, məsuliyyəti var. Ona görə o birinci qapını açacağını. Hə bunlar çox fərqli-fərqli təzahür olunacaq. Məsələn, şək kişisi qabaqda gedəcək, qadın e, arxa tor arxada gedəcək torbaları ilə. Bu da hörmətinin ifadəsidir. Qərbdə karetadan düşüb qadına əl verməsi, sonra onun əlini öpməsi o da ifadəsidir amma çox fərqli təzahürlərdir. Yəni e, təzahürü çox fərqli görünür ki, e, bir qərblinin qadına e, diqqət e, işarətləri bir başqadır, şərqdə bir başqadır. Məsələn, tutaq ki, Qafqazda kişi əlləri qollarını sallaya-sallaya qabaqda gedir, amma o e, dağ şəraitində, o Qafqaz şəraitində, o xalqların əhatəsində çox özünü doğruldan bir taktikadır ki, onun əli qolu açıq olmalıdır, hər an hər hansı bir insidentə müdaxilə edib bilməlidir. O əgər yük daşıyacaqsa, o açıq da müdafiə edib bilməyəcək qadındır. Hər iki halda o qadını müdafiə üzərinə qurulur. Şərait fərqlidir şərait fərqlidir. E, o izdən məsələn bizdə bəzən e, deyirlər, "A, məsələn, mədəniyyət." Mənim yadıma gəlir ki, mən əskerliyə gedəndə e, Ukraynada olmuşam əskerliyimi və biz Azərbaycanlılar yığılırdıq, məsələn, tutalım ki, e, ət bişirirdik və sonra qablarımıza qoyub əti əllə yeyirdik. Bizdə deyirlər ya, ət, balıq, nə bilim, nə e, yeyilir əllə. Hə. E, Yəni biz bunu əllə yeyməyi sevardıq. Çörəyə batırırsan, yeyirsən, çox ləzzətli olur. Bir dəfə fərqinə vardım ki, ruslar gülüllərmiş bəzi ruslar bizə. Ki, nə mədəniyətsizdirlər. Qaşıq, vilka olduğu halda bunlar bunu əllə yeyirlər. Və indi mən bir az rus dilini bilirdim deyə, e, onları izah elədim. Sizin bir ağlınız çatır. Siz məsəl üçün götürüb qaşıqla ağzınıza qoyursunuz o yeməyi, o ə tadı dəyişir onu. Bunu əllə yeyəyin ayrı bir mədəniyyəti var, ayrı bir dadı var. Yəni hər anlamadığınız şeyə o dərhal mədəniyətsizlik damğası vurmağa tələsməyin. Yə, yəni ö, bunun özü mədəniyətsizlikdir. Sən e, sən hardan əminsən ki, sən mənim mədəniyyətimin kodlarını oxuya bilirsən? o in o erminiyənə nə verir? Hə. Və e, baxıb görürəm ki, o söhbət hələ indi bizdə sosial şəbəkələrdə də davam edir. O qədər Avropaya hayil maili olanlar var ki. Hə. A bizdə mədəniyyət yoxdur. Biz bizim həyatımızın şərtlərini ki e, burnunun ucu görəniyə bilər bizim mədəniyyətimizin şərtlərindən ötür. Çünki bunun özünün içərisində bir başqa bir gözəllik var. Hə, bir bəzi texniki falan geriliyimiz var, amma bizim mədəniyyətimiz çox zəngindir, məna yüklüdür. Niyə görə? Çünki ən azından ona görə ki, hələ o kitabla bağlılığını qaybetməyibdi. Hələ bu orta əsər ənənəvi mədəniyyətlə bağlılığını itirməyibdi. Bizim insani münasibətlərimiz, qohum münasibətlərimiz, ondan sonra ailə münasibətlərimiz bir qərbliyə sıxıcı görünə bilər, məhdudlaşdırıcı görünə bilər, amma onun hamısı məhəbbətdən, insan sevərliyikdən əmələ gəlib, hətta yan etkiləri belə. Yəni bunlar anlamırlar ki, bütün bu münasibətlər, bu mədəniyyətin bütün tezahürləri Hamısı e, bütöv bir kompleks olaraq doğulur. Sən məsələn nə tər e, Azərbaycan musiqisinin inkar edən məsəsin. Deyə bilərsən, sən məsələn Azərbaycan musiqisi e, ingilis musiqisindən pisdir, geridir və ya Azərbaycan poeziyası ingilis poeziyasından geridir. Bunu deyə bilməzsən sən bunu. Hər dəfə dün dəyişmək şeyi gələndə, inqilablar gələndə, inqilab havası olanda, bu bolşevizm gələndə də. Ha bu tarız adı sındıraq lazım deyil bunlar. Skripka gətirin bizim üçün. İdiyot, Qərb'in kamanı yaxşıdır, sənin kamanın pisdir. Hə, deyim, deyim. Müdrüklər. Müdrüklər təyin edir. Siz elə bilərsiz ki, bu böyük e, rəsm əsərləri olur ha və ya böyük şey. Baxın özünü 50 il sonra kəşf ediliblər öləndən. Belə bir ki, sağlığında onu elə dahi adlandırmırdılar ki. A sən nə qeyri-adi musiqi. Dünya musiqi e, sənətinin şahı gəldi, getdi. Dünyanın xəbəri olmadı. Və Mozart məsələn məşhur olmuşdu. Bax, elə də məşhur deyildi. Hə. Yəni və ya məsələn indi əsərləri milyonlara satılan e, Van Gogh kimsəyirdi onu, kim tanıyırdı onu? Kasıp adam 7 e, kartoşkanın e, əvəzinə verirdi əsərlərini. Yəni indi gəlib görsəkin bunun əsərləri milyonlara sa satılır, haqqında kitablar yazırlar, disertasiyalar, kövrələr ağlayar yazdıq. Deyəsən birib Hə, belə bir belə bir treyler görmüşdüm yəni filmdə çəkiblər o ilə bağlı. Hə insan körlər ağlayar ki mənim bu qədər qədrim var imiş. Hə cemaahat bunun fərqində olmaya bilər. Amma bu dəyərlərin, e, məsələn bax kiloqramın etalonu var da, deyirlər Parisdə e, muzeydə saxlanılır da. Hə hər bir dəyərin etalonu var, o müəyyən eləyir. Mənəvi dəyərlərin etalonunu müdrik adamlar yaradır. Müdriklər yaradırlar bu dəyəri, onlar dəyərləndirirlər. O birlər onların ağzından qapır, bilən bilməyən və belə yayılır dalğa dalğa. Bilən həmişə az olur. O birlər daha çox e, təsdiq eləyirlər sonradan. E, bu da təbiidir. Hə, hə, bu da təbiidir. Amma e, kəşf edənlər e, olar deyil müdrüklə və hər cəmiyyətində, hər xalqında mütləq kökündə o müdrük insanlar elitası olur belə deyək ki, ruhani elitası olur. O ruhani elita mədəni dəyərləri üstünə möhür qoyur, öz sözüylə möhür qoyur və xalq da buna tabe olur. Hə, bu ayrı məsələ. Xalq necə olur müdrüklüyə tabe olur? Uzun perspektivdə xalq müdrüklüyə tabe olur. Uzun perspektivdə xalq həqiqətə tabe olur. Bu belədir. Sağlığında saymıya bilərsən onu, amma həqiqət yanmır, unudulmur. Həqiqət ölmür. Çünki o işıqdır. O mütləq parlayır. İndi e, onun həsəd aparanları ee onlarla rəqabət edənlər nə qədər ki sağdır, tutalım o adamın adının parlanmasına izin vermirlər. Onlar hamısı ölüb putarandan sonra bu adam yenə məşhurlaşır. Ya o adamın yaratdığı həqiqi dəyərdirsə, onun qarşısında heç nə. Necə ki məsələn asfalt, beton bir çiçəyin ee günəşə doğru yolunu əngəlləyə bilmir. Deşir, asfalta deşir çıxır çiçək. Eləcə həqiqət də bütün əngəlləri keşir çıxır çünki o dəyərlidir. Kənd də ayrı mühitdir, şəhər ayrı mühitdir. Bu yüzdən bunların mədəniyyətləri arasında fərq var. Və ümumən bütün dünya ölkələrində, bütün xatlarda belədir. Kənd mədəniyyəti təbiət təbili ilə seçilir, təbiətə daha yaxın olur. Şəhər mədəniyyəti təbiətdən daha uzaq olur, bir az süüniliyi ilə seçilir. Və kənddə ee ruhani medaniyyətin ruhani qanadı daha güclü olur. Şəhərdə medaniyyətin rasionall qanadı daha çox güclü olur. İnsanların sayı falan çox olduqca bunun tənzimlənməsinin daha çox rasionall şeylərini düşünmək zorunda olurlar. E, Kant belə bir sıxıntı keçirmir deyə o e, individuallığını qoruya bilir və cəttən-kənddə də fərqli mədəniyyətlər vardır. Yəni hər mühitin təbii ki öz mədəniyyəti var. Hər ailənin bu mənada öz mədəniyyəti var. Hər ailənin öz düzəni var. Və bunlar normal bir şeylərdir. İnsan mütləq öz dünyasını yaradır. Öz dünyasını yaradan artıq öz mədəniyyətini yaratmış olur. İndi e, müsəlman dünyasında mədəniyyət şəhər şeyi ilə təmsil olunur. Mən biraz da onu balacalaşdırıb evlə şey el yerdim. Mədəniyyəti ev yaradır. Mədəniyyət evdən başlayır. Hə? Yəni e ev əhli evin içində bir məsələn sənin soyadında olan insanlar evdə bir tərbiyədə. Məsələn mənim evladlarım mənim mədəniyyətimi götürüblər. Yaxşısı ilə də, pisilə də, bütün çatışan tərəflərimləndə, çatışmayan tərəflərimləndə onlar mənim mədəniyyətimi davam etdirirlər və sonra öz mədəniyyətlərini yaradırlar daha irəli gedə bilərlər və daha da təkmilləşdirmə imkanları olur onların. Ya edirlər, ya etmirlər, bu artıq başqa bir məsələdir. E, yəni mədəniyyət evlə bağlıdır, bu, bu mənada bunlar həmişə şey fərqli olacaqlar. Şəhər və kənd mədəniyyətləri də fərqlidir. Gülünc ola bilirsən, şəhər mədəniyyəti ilə e, kənddə e, bəzən və kən mədəniyyəti ilə də şəhərdə gülünçlü vəziyyətlərə düşə bilərsən çünki e, bu e, meyarlar və davranışlar fərqlidir. Orda bunu pisləyə pis bilərsən, orada onu pisləyə bilərsən. Bu, bu, bu kimi şeylər e, fərdidir, individualdır. İnsan alışmadığı bir mühitə düşəndə, anlamayanda qıcıqlanır. Nətaro Rus mənim əllə yeymə e, mədəniyətsizlik kimi şey edir. Göyə ki <laughs> mən də onlara izah elədim. Sizin xəbəriniz var ki, əskər ustalar nə təri yaş yeməyirdilər. Düdüm siz bilmirsinizsə, mən bilirəm. Ortalığa yekə bir dənə qab qoyurdular. Və hə hamının qaşığı olurdu taxtadan. Hamı bir qabdan yiyirdi. Hə siz də bu olmusuz da? Hər kənd ki mən ona pis baxmıram ha. O da bir vəhdətin ifadəsidir. Hə o da bir doğmalığının ifadəsidir. Pis şey axtarmayın. Orda bir ruhaniyənin ifadəsini axtarın. Bu özünü dartmaq, mütləq mənə oxşamayan mədəniyyət məndən aşağıdır saymaq. E, sən onu çözməyi öyrən. Heç bir rəssamın e, dilini anlamadan, ruhunun dilini anlamadan sən onun əsərlərini çözə bilmirsən. E, bir şairin, bir yazarın e, ruhunun dilini anlamadan sən onun yaradıcılığına açar tapa bilmirsən. Səbədəniyyətə açar tapmaq iddiasındasan. E, sadəcə olaraq sən səndəki fərq və sənə aid olan yaxşıdır, e, o birsinə aid olan pisdir, elə deyil. İnsan həmişə mədəniyyət yaradır. O mədəniyyət yaradır ki, Tanrıya gedən yolunu asanlaşdırsın. Mən belə anlayıram. Mədəniyyətin ali funksiyası odur. Mədəniyyət. Mədəniyyət bütövlükdə ə e, şeylərdən pop rusca deyəcəm patskaskalardan ibarətdir. Mədəniyyətin hər sətri, hər detalı sənə bir e, kömək bir suflyor köməyi idi. Bu yolla get. Burası qısadır. Oyunu belə ilə bu daha sənə sadələşdirəcək. Yemək-yemək mədəniyyətindən tutmuş, məsələn, danışmaq mədəniyyətinə kimi buların hamısı insanın həqiqətə gedən yolunu asanlaşdırmaq vasitələridir. Mədəniyyət budur.